Salam, mən İsmailova Kifayət, Ucay rayon Mərkəzi Kitabxananın əməkdaşıyam. Hörmətli oxucularımız, bugün mən sizə Ucay rayonunun yaranma tarixi haqqında danışmaq istəyirəm. Ucay rayonu 24 yanvar 1939-cu ildə təşkil olunmuşdur. Rayonun adının yaranma tarixi haqqında müxtəlif fikirlər söylənilməkdədir. Bəzi mülahizələrə görə rayonun adı Azərbaycan dilindəki uçar sözündən əmələ gəlmişdir. Digər məlumatlarda isə rayonun adı Şirvanda yaşamış uçar tayfaların adından götürüldüyü iddia olunur. Hazırda Ucar rayonu Azərbaycanın mərkəzi hissəsində yerləşir. Ucar rayonun ərazisi keçmişdə Şirvan Bəylərbəyinin, sonralar Şamaxı xanlığının, daha sonra 1840-cı ilin 10 aprelində İnzibati islahata əsasən Kaspi vilayətinin tərkibində olmuşdur. 1859-cu ildə Şamaxı zəlzələ nəticəsində dağıldıqdan sonra Quberniyanın mərkəzi Bakıya köçürülmüşdür. 1867-ci ilin dekabrında Bakı Quberniyasının tərkibində Göyçay qəzası yaradılmışdır. Bu zaman Ucar rayonu Göyçay qəzasının tərkibində olmuşdur. 1930-cu ildə qəza bölgüsü ləğv edilmiş və rayon inzibati ərazi bölgüsünə keçmişdir. Ucar rayonu Göyçay rayonunun tərkibində saxlanılmışdır. 1939-cu il yanvar ayının 14-də isə Ucar Göyçay rayonunun tərkibinə ayrılaraq müstəqil rayon kimi təşkil olunmuşdur.